xəstəyə etdiyimiz müayinələr və analizlər əsasında reumatoid artrit diaqnozu, seropozitiv reumatoid artrit diaqnozu qoyduq və müalicəyə başladıq və istədiyimiz nəticəni demək olar ki, əldə etmişik. Mən Hüseynova Məhbubə, Kürdəmir rayonundan gəlmişəm. Çox ağır xəstə idim. Bir il idi ki, əziyyət çəkirdim reumatoid artritə. Yatağımdan qalxa bilmirdim. Əlləri ilə götürüb qalxızırdılar. Hətta suyu belə içə bilmirdim. Çox sağ olsun Aynurə xanım İsmailova tanıyandan sonra gəldim mən bu xəstəxanaya. Ondan müalicə aldım. İndi yaxşıyam hal-hazırda.